Forumumuzun növbəti günü və bugün bizim qonağımız 6 dekabr tarixində akşam 20:00-da hər gün olduğu kimi növbəti qonağımızdır və bugün bizim qonağımız deməli müasir psixoloji dəstək ictimai birliyinin rəhbəri, kliniki psixoloq Ayda xanım Nəbiyevadır. Səhər biz Instagramda canlı yayında kiçik bir tanıtım elədik və bugün hal-hazırda seminarda sizi çox maraqlı bir praktiki məşğələlər gözləyir. Söz verirəm Ayda xanıma. Ayda xanım, buyurun. Çox sağ olun, təşəkkür edirəm. İlk öncə Kənan bəy dəvətiniz üçün minnətdaram və baxıram, izləyicilərimiz də var, iştirakçılarımız da var. Maşallah 148 nəfər, səhv eləmirəmsə, artıq 149 olduq. Maşallah iştirakçılarımız kifayət qədərdir. Düzdür, bir çoxlarının simasını görmürəm, amma hər kəsi salamlayıram. Çox istəyərdim. Əgər mümkün olarsa, onlar da kameranı açardı. Əgər mümkün olmazsa, problem yoxdur. Aha, və yavaş-yavaş davam eləyək. Ümid edirəm, hər kəs məni görür. Səsimdə də heç bir problem yoxdur. Aha, bəli, səhər-səhər tanıdım elədik biz mövzumuzla bağlı. Mövzumuz neqativ düşüncələrdən azad olmaq, xilas olmadı. Rəylərinizi aşağıda yaza bilərsiniz. Mən sizi oxuyuram, müşahidə eləyirəm. İlk öncə qeyd edelim ki, negatif düşüncələr deyərkən yer üzündə elə bir insan tapa bilmərik ki, istənilən yaş dönəmində, istənilən dövrdə onun negatif düşüncəsi olmasın. Və sanki bəlli bir yaşımıza gələnə qədər bizim negatif düşüncələr torbamız var. Kiminki ağır, kiminki yüngül, kiminki böyük, balaca. Amma fərq etməz, hər birimizdə bu torba var. Və sanki hər birimiz o torbada bəzən nəyisə azaldırıq, bəzən nəyisə artırırıq. Elə bugün əsas praktiki məşğələlərimiz də bu torbadan ibarət olacaq. Bu torbanın içini, belə desək, təyin eləyəcəyik. Lazım olmayanları oradan götürəcəyik. Lazım olan mənfi düşüncələr hansı ki, əslində bizi qorxutmur, heç də bir problem yaratmır. Onları yavaş-yavaş silikləşdirməyə başlayacağıq. Və bəzilərini isə düşünürük ki, heç də uzaqlaşdırmağa ehtiyacı yoxdur. Sizin üçün ümumiyyətlə heç bir məna kəsb eləmir, onları saxlaya da bilərik. Sadəcə ünsiyyət qura biləcəyim iştirakçılarla, çünki mənim sual-cavab hissəm olacaq. Bu hissəyə başlamaq istəyirəm. Birinci bilmək istəyirəm, iştirakçılarımızın yeri rahatdır mı? Çünki burada gəzən iştirakçılarımız var. Aha, birinci bir rahat bir qoltuqda mı və ya divanda mı? Və ya rahat bir yerdə əyləşməyinizi istəyərəm. Çünki bildiyiniz kimi biz xüsusi meditasiyalardan istifadə eləyəcəyik. Və bu meditasiyalar zamanı, aha, okey, tam rahat olmanızı istəyərəm. Hətta bəzi meditativ üsullarda başınızı arxaya doğru yaslamanızı da istəyərdim. Əla, cavablar görürəm. Salamlayıram hər kəsi buradan. Aha, indi gəlin baxaq. Hər birimizin sanki bir negatif düşüncə torbamız var. Gəlin o torbanı bir təsəvvür eləyək. Aha. Bunu siz gözü yumulu eləməyə də bilərsiniz, gözü açıq da eləyə bilərsiniz. Və sadəcə bir təsəvvür eləyin ki, böyükdür mü, balacadır mı? Aha. Okey. Gəlin bir müşahidə eləyək. Kimdə daha böyükdür? Sualıma cavab verə bilərmi? İstəyərdim bu suala bir cavablandıraq. Və aşağıda mənə yaza da bilərsiniz. Deyəsən Milana xanım da bir də Dilara xanım da böyükdür. Okey. O zaman gəlin baxaq. Həmin torbadan bir-bir sanki o neqativ düşüncələri araşdırırıq, baxırıq, görürük və orada həmin torbada ən ağırlıqlı hansı düşüncədirsə, hansı hissdirsə onu çıxardırıq. Onu çıxardırıq və onu bura əslində mesaj yerinə yazsanız daha yaxşı olar. Bilək kimdə hansı negatif düşüncədir. Məsələn, ölüm qorxusu ən çox təsadüf olunan
düşüncələrdən biridir. Gələcəklə bağlı qorxu, burada qeyd olunur. Ölümlə, yenə tək qalmaqla bağlı qorxu. Tamam. Aha. Bəs şkala ilə bu bala neçə bal verərdiniz? 100 ballıq şkala ilə neçə bal verərdiniz? Aha. 60. Daha sonra Arzu xanım 60 bal verir. Tərk edilmə və sevməmə qorxusu. 95. Ülker Əliyeva. Şəbnəm xanım hansı qorxusuna 100 bal verir? Aha. Yox, yox. Aha, gəlin təsəvvür eləyək ki, indi biz bu qorxumuzla bağlı bir meditativ üsul işlədəcəyik. Yeriniz rahatdırmı? Arxaya doğru yaslanaq, rahatlanaq, başımızı qoyaq. Aha. Cavablar superdir, əladır, mükəmməl, hamısını oxuyuram. Əla, rahatlanaq. Baxım izləyicilərimizə, hər kəsin yeri rahatdırmı? Rahat görünür. Okey. Əla, mükəmməl. Sizi izlədim. Normaldır hər şey. Və arxaya yaslanma periodunda gözümüzü bağlayırıq. Dərin nəfəs alırıq. Nəfəsimizi yavaş, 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 yavaş. Ağız vasitəsilə veririk. Yenə bir dərin nəfəs. Və yavaş yavaş baş sahəsini boşaldırıq. Çiyinlər boşalır. Başın arxa hissəsi boşalır. Və yenə dərin nəfəs aldıqda yavaş yavaş əllər və qollar tamamilə boşalır. Yavaş yavaş dərin nəfəs alırıq. Və hər dərin nəfəs alışımızda sinə sahəsi, qarın boşluğu, genital sahə, əllər və ayaqlar daha da rahatlanmağa başlayır. Və hər dərin nəfəs verişimizdə biz həmin sahələrdə olan bütün sinir hücrələrimizin tam rahatlığını hiss eləyirik. İndi isə həmin torbadan çıxartdığımız və ən yüksək ağırlıqlı olan qorxumuzu sadəcə hiss eləməyə çalışırıq. Hiss eləyirik. Və onu gözümüzün önünə yavaş yavaş qoyuruq. Bir obraz olaraq, bir hiss olaraq. Və yavaş yavaş həmin obrazı görməyə başlayırıq. Və yavaş yavaş dərin nəfəs aldıqca həmin obraz gözümüzdə daha da açılır. Formasını, rəngini, əlamətlərini, böyüklüyünü, kiçikliyini görürük. Necə görünür? Aqressivdirmi, mehribandırmı? Xoşdumu, xoş deyilmi? Böyükdümü, kiçikdümü, rənglidimi, solğundumu? Və yavaş, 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 yavaş beynimizdə bunu aydınlatmağa başlayırıq. Və hər dəfə dərin nəfəs aldıqca həmin o neqativ düşüncənin görüntüsü daha da aydınlanmağa başlayır. İndi isə sanki balaca bir uşağa gülümsəyən kimi, sanki bir yeni doğulmuş körpəyə gülümsəyən kimi biz ona gülümsəməyə başlayırıq. İçimizdə xoş hisslər əmələ gəlir. Həmin neqativ hissdən qorxmamaq, gülümsəmək, həmin neqativ hissi sanki bir əzizləmə texnikası kimi, sanki o xoş sözlərimizlə, sanki əlimizlə, xoş sözlərimizlə
müsbət enerjimizlə, düşüncələrimizlə sanki əzizləyərmiş kimi, sanki balaca, az yaşlı, bizim üzümüzə baxıb necə bizə gülərsə və biz ona necə gülümsəyəriksə, eyni o şəkildə də yavaş-yavaş baş sahənizdən uzaqlaşdığını müşahidə eləyin və yavaş-yavaş səmaya qalxdığını və səmanın dib sahəsinə, ta üfüqlərin sonluğuna doğru yavaş-yavaş onu izləyirik, gülümsüyürük. Dərindən nəfəs alırıq. Və hər dərin nəfəs alışımızda daha da rahatlayırıq və hər dərin nəfəs verişimizdə sanki həmin neqativ düşüncəni səmanın üfüqlərinə doğru daha da sürətli bir şəkildə üfürərək itəliyirik və yavaş-yavaş daha dərin nəfəs alırıq. Və hər dərin nəfəs alışımızda həmin neqativ düşüncəyə aid bütün kadrları, bütün hissləri, bütün neqativ fikirləri sanki ağzımızla üfürərək həmin o nəfəsimizdən verdiyimiz bütün nəfəs vasitəsilə baş sahəmizdən, düşüncələrimizdən uzaqlaşdırırıq. Bir də dərin nəfəs. Və yavaş-yavaş budur artıq həmin neqativ düşüncə səmada itir. Çünki çox dərinliklərə doğru gedir. Səmada artıq sonuncu görüntüləri tamamilə itir. Və artıq ondan sağollaşırıq. Sanki balaca bir körpə kimi onun üzünə gülümsüyürük. Və əgər getmirsə, hələ də elələrimiz varsa ki, neqativ düşüncə ilişib qalır, daha bol gülümsəmə, daha bol əzizləmə, daha bol müsbət yönəlmə və müsbət fikirlərlə əhatə olunma və yavaş-yavaş, yenə də deyirəm, yeni doğulmuş bir körpə, körpənin gözləri və sanki sizə gülümsəməsini xatırlayaraq, həmin informasiyanın üzünə gülərək yavaş-yavaş uzaqlaşmasına kömək olun və yavaş-yavaş onu buraxın və gülümsəməyə başlayın. Bax, bu an tam alınacağını hiss eləyəcəksiniz. Budur artıq yavaş-yavaş mavi səma, günəşin parıltısı və yavaş-yavaş həmin neqativ informasiyanı buludların üzərində itirməyə başlayır. Və bizim üzümüzdə gülüş bizim qəlb rahatlığımız, rahatlığımız, huzurumuz və sakitliyimiz. Dərin-dərin bir nəfəs. İndi isə sanki aşağıdan günəşə doğru baxırıq. Və səmada həmin neqativ informasiyanın yerində yaranan, parıldayan, bizə doğru gülümsəyən həmin o böyük günəşi gözümüzün önünə gətiririk. Sanki həmin günəş yavaş-yavaş öz şəfəqləri ilə baş sahəmizdə, alnımızda, qulaqlarımızda, boğaz sahəmizdə, boyun sahəmizdə, əllərdə, qarın boşluğunda, ayaqlarda və digər bütün hissələrdə müsbət bir istilik yaradır, gözümüzün önünü işıqlandırır və sanki hər dərin nəfəs alışımızda günəşdən daha çox enerji alırıq. Getdikcə gözlərimiz daha da qamaşsa da, amma bu bizim bütün sinir hücrələrimizə,
sanki bir müsbət stimul verici formada təsir eləyir və bizi sakitləşdirir, rahatlandırır və bizim bütün baş və bədən sahəmizdə olan bütün sinir hücrələrimizin rahatlanmağına, sakinləşməyinə, bədənimizin tamamilə boşalmağına, göz qapaqlarımızın yavaş-yavaş rahatlanmağına, dərin-dərin-dərin nəfəs, dərin bir nəfəs, mükəmməlsiz, əla gedir hər şey, aferin, bravo və dərin bir nəfəs, budur artıq, yavaş-yavaş həmin günəş sizə doğru irəliyir və siz həm günəşin rəngarəngliyindən, həm istiliyindən sanki daxili gücünüz artır, rahatlayırsınız. Budur artıq günəş getdikcə daha çox, daha böyük bir sürətlə sizə doğru yaxınlaşır və yavaş-yavaş-yavaş-yavaş sizə tam yaxınlaşır. Və hər dərin nəfəs alışınızda yaxınlaşma daha da sürətlənir. Və hər dərin nəfəs verişinizdə günəşin isti şəfəqləri, ağ və sarı işıltıları sizin baş sahənizdə olan xırda bütün hücrələrinizi daha da rahatlayır, arındırır və sizə tam daxili bir huzur verir. Və yavaş-yavaş günəş sizin alın sahənizə doğru irəliyir və yavaş-yavaş 2 qaş sahənizin ortasına, alın sahəsinin tam ortasına daxil olur. Sanki özünə orada bir yuva qurur və o yuvacığına yerləşir. Dərin bir nəfəs. Dərin-dərin bir nəfəs və həmin dərin bir nəfəs vasitəsilə də sanki o yuvacıqda olan günəşi daha da xoş qarşılayırıq, alın sahəmizə yerləşdiririk və bizim həyatımıza və bütün ətrafımıza işıq saçmasına, bizə müsbət təsir etməsinə və bizi əhatə edən bütün insanlara müsbət təsir etməsinə kömək eləyirik. Mükəmməlsiz. Əla. Çox gözəl. Dərin-dərin bir nəfəs. Budur artıq baş sahəsi, tam başın orta sahəsi tam rahatlanır. Qulaqlara doğru rahatlanma davam eləyir. Başın arxa sahəsinə doğru rahatlanma davam eləyir. Göz qapaqları tamamilə rahatlanır. İstilik yaranır. Və yavaş-yavaş həmin istilik üst sahəsinə doğru irəliyir. Boğaza doğru irəliyir. Qollara, biləklərə, barmaqlara doğru irəliyir. Və hər iki sahədə eyni şəkildə irəliyir və yavaş-yavaş sinə sahəmizə və kürək nahiyəmizə tökülür və yavaş-yavaş əllər, qollar və bütün ətraflara tam rahatlıq verir. Dərin bir nəfəs. İndi isə sanki özümüz özümüzə bir təşəkkür eləyək bu gözəl meditasiya üçün və indi hal-hazırda bütün günəşdən aldığımız müsbət enerjini bütün bədənimizə yayaq və yavaş-yavaş gözümüzü açırıq. Bravo. İştirakçılarımız mükəmməl idilər. Çox bəyəndim.
necəsiz? Çox təəssüf, çox şəxsləri görə bilmirəm, görmə imkanım yoxdur. Amma çox təəssüf edirəm, çünki hər kəsdən fikirlərini almaq istəyirəm. Çünki sizin fikirləriniz unutmayın ki, bizi ruhlandırır, bizi daha gözəl meditasiyalar eləməyimizə səbəb olur. Aha, çox sağ olun Ayşən xanım. Yazırsınız ki, bəyəndiniz. Daha sonra mesajlara baxmaq istəyirəm. Okey. Nüzəli xanım, siz də çox sağ olun. Üzünüzü görməsəm də, amma yazılarınızı oxuya bilirəm. Maşallah. Böyük bir qrupuq. Bəyəndiniz mi? Necə oldu? Fikirləriniz mənə çox-çox maraqlıdır olduqca. Titrədim biraz. Ola bilər. Çox sağ olun Fatimə xanım. Siz də mükəmməl idiniz. Əla idi. Sağ olun Vəfa xanım. Ağlamaq gəldi. Ola bilir. Yəni bu meditasiyalara bir çox insanlar fərqli reaksiyalar verə bilərlər. Əsnəmələr də ola bilir. İçqırmalar da ola bilir. Aha. Ola bilir. Tam rahatlama. Bəzi insanlara əsnəmələr gətirə bilir. Yüngüllük gələ bilir. Bəli, bəli, hiss elədim arada. Hansılarınızda tam qoşula bilmədiniz. Yuxunuz gəldi. Əminəm ki, çox sağ olun Gülşad xanım, təşəkkür edirəm. Əminəm ki, bu meditasiyadan sonra çox rahat yatacaqsınız. Əminəm, amma mütləq bu meditasiyamızı gecə yatmamışdan öncə bir daha təkrarlayın. Mənə də çox xoş olar. Sizi çox sevirəm, enerjiniz superdir. Çox sağ olun Könül xanım, minnətdaram. Bütün mesajları əslində görmək istəyərəm. Buradan aça bilərəm mi mesajları? Buradan baxaq. Aha. Ancaq heç bir zaman tam rahatlamıram. Çox sağ olun, təşəkkür eləyirəm. Deməli, burada suallar var. Qeyd eləyirsiniz ki, meditasiyalar eləyirəm, amma heç vaxt rahatlamıram. Nə ilə bağlıdır? Belə bir fikir səsləndirəcəm. O şəxslər ki, gözünü yumarkən məhz qorxu hissləri çox keçirdirlər. Adətən həmin şəxslər, ümumiyyətlə, meditativ üsulların heç birini istifadə eləməyi o qədər də xoşlamırlar. Əgər hətta istifadə eləsələr belə, rahatlamırlar. Niyə? Artıq gözünü yumma prosesi onlar üçün böyük bir narahatçılığı əmələ gətirir. Bir də təsəvvürdə, diqqətdə problem olan şəxslər təsəvvürdə bir qədər əziyyət çəkirlər. Bax, həmin şəxslər də meditasiyanı bəli, eləyə bilmirlər. Negativ düşüncə pingvin canlandı. Aha, çox gözəl. İndi mən bu pingvin canlandıran xanım idi, yoxsa bəy idi? Ona məsləhət görərəm ki, birazdan yenə gözünü yumsun, eyni şəkildə dərin nəfəs alsın, həmin o pingvini gözünün önünə gətirsin və sanki o pingvinlə bir fikir mübadiləsi eləsin. Və yadına hansısa epizodlar düşə bilər. Uşaqlıqda qorxduğu pingvinlə bağlı hər hansı bir hekayə, cizgi filmi, nağıl, belə bir şeylər yadına düşə bilər. Onlar da ola bilər ki, negativ düşüncə mənbəyi olsun. Aha, çox sağ olun Arzu xanım, minnətdaram, inanın ki, mən də sizə çox minnətdaram. Aha. Ola bilir, bəzi şəxslərdə, bizdə də seanslarda meditasiya eləyəndə həmin şəxslər ağlaya bilirlər. Olur belə şeylər. Çox sağ olun, möhtəşəm siz yazırsınız. Leyla xanım yazır, gözümün önünə ağır çəki daşı gəldi. Əslində işlədikdə, bir Gestalt üsullarını işlədikdə, o çəki daşının sizin üçün hansı anlama gəldiyini bilə bilərik. Ağırlıqlı bir daş. Məsələn, bəzən biz pasientlərlə işləyirik. Məsələn, yaxın qohumunun itirilməsi, onun, deyək ki, bu dəfn olunması, həmin məqamda o baş daşı ilə bağlı kadrlar var. Bax, onları anlatmağa başlayırlar. Onunla bağlı olan negativ düşüncələri anlatmağa çalışırlar. Bax, bu daş hekayəsində biz onlarla rastlayırıq. Amma bu üsulda mən niyə ilk öncə sizə torba belə desək, uprajinyasından başladım, təmiri ilə başladım. Məhz ona görə ki,
Siz bu təmrini və yaxud da ki, bu meditasiyanı siz bundan sonra da istifadə edə bilərsiniz. Sabah, ondan sonraki bir gün, ondan sonraki bir gün və sanki hər gün siz torbadan bir negatif ağırlıqlı düşüncə çıxardarkən, hansı ki onun balı 100-dür, 90-dır, 80-dir, onu eyni bu şəkildə işləyib uzaqlaşdıra bilərsiniz. Və tutaq ki, bir 10 gündən sonra hiss eləyəcəksiniz ki, artıq o torbanızda həmin negatif düşüncələr o qədər azalıb ki, o qədər azalıb ki, artıq siz orada eşələnirsiniz və bir türlü bir şeylər tapmırsınız türklər demişkən. Çox çətin olur sizə nəyisə tapmaq. Mənə maraqlıdır, mənə də səsi aça bilirikmi? Sizin səsiniz açılır mı? Səsi aça bilirikmi? Yəni siz danışa bilirsinizmi? Ba Milana xanım, Milana Lalayeva. Necəsiz? Mənə maraqlıdır. Kənan bəy icazə verir. Mən izləyicilərimizlə diyaloga girmək istəyirəm. Kənan bəy niyə bağlı? Bəli. Ayda xanım sizin mən izləyicilərimizdən mütləq danışmaq istəyirəm. Xahiş edirəm icazə verin biz danışaq. Ayda xanım sizdə bütün səlahiyyətlər var. Siz istəsəniz bütün izləyicilərə mikrofonu aça bilərik. İstəsəniz bir-bir aça bilərsiniz. Kimlər əlini qaldırır, onları qaldıra bilərsiniz, danışsınlar. Aha, deməli o xanımla danışmaq istəyərdim. Məlsəm xanım bəy əlini qaldırıb onu deyirsiniz. Xanımın adını deyim Milana xanım. Milana xanım siz mənlə danışmaq istəyirsiniz? Açmaq istəyirəm mikrofonunuzu. Aha. Okey, açdım səhv eləmirəmsə, yox? Yox. Görünür yaxşı, açmamışam. Yox, Milana xanımın mikrofon adının üzərində elə paprasis klüşis məndə yazılır rus dilində. Açmağı göndərir. Özü aça bilər. Siz onu tıklayandan sonra özü açmalıdır. Tıkladım mən artıq. Milana xanım, buyurun mikrofonunuzu açın. Açıldı. Açıldı, açıldı. Aynen, sağ güzel. Milana xanım, çox da gözəl yəni yerinə yetirirdiniz maşallah. Düz istəyirəm, Ayda xanım, istəyirsiniz bütün səsləri açım, sadəcə izləyicilər arada bəzən mikrofonlara ehtiyac olmayır da açırlar deyən, ona görə biz... Gəlin belə eləyək, Kənan bəy, mən bir-bir açım olar. Olar, ən yaxşısı belədir məncə də elə. Aha, buyurun Milana xanım. Niyə Milana xanımdan danışmaq istəyirəm? Çünki izləyicilər arasında mən müşahidə elə... Təfsilatlarını bilmək istəyirəm, maraqlıdır. Əgər sizə də maraqlıdırsa, buyurun dinləyək. Mən özüm, yəni çoxdan eləmişəm də, yəni getmişəm, bacım gedib, o, bu şeylər, metodlar bilirəm, məndə də qorxularım olub, aqresivliyim olub, yəni hər şey səhvliyim olub, yəni mən bu şeyləri çox bilirəm, özüm-özümə bu negatifləri uzaqlaşdırmışam. Yəni özüm aha. 29 yaşım var, çox şeylər nəzərə alaraq, çox şeylər demirəm, uzaq hər şey başa düşürəm deyənə, yəni onları eləyirəm, mənə məsləhət görürlər, şey eləyirəm, hər şeydən öyrənirəm, özüm belə psixologlara zada gedirəm, meditasiyalar eləyirəm, yəni ancaq yaxşı düşüncələr şey eləyirəm də, negatifləri özümdən uzaqlaşdırıram. Bəs Milana xanım, o obraz sizdə də qalxdı mı səmaya, yavaş, yavaş? Qalxdı, məndə qorxu olub əslində, məndə özümdə qorxu olub, agresivliyim olub, həyəcan olub, yəni özüm getmişəm də psixologiyana o şeyləri mənə o qədər şey eləyib ki, agresiv olmuşam. Yəni səbəblərə görə olub da, bəzi səbəblərə görə. Bugün bu meditasiyamızda həmin o torbadan çıxartdığınız negatif düşüncə, o obraz kimi əmələ gəldi mi, formalaşdı mı, səmaya qalxdı mı? Gəldi, qorxu bir az gəldi, çox gəldi, az gəldi, qorxu kimi, rəng, birinci rəngarəng gəldi, sonra o ilə ki, rəng dəyişdi, rozlu, bənövşəyi tonlara çaldı, sonra yavaş-yavaş aydınlaşdı, ağ, günəş rəngində gəldi, belə yaxşı oldu, rahat oldum, çox sağ olun. Və səmada itdi? Bəli, itdi. Aha, indi gəlin sizlə belə bir nümunə eləyək və bütün izləyicilərimiz də bunu eləsin. İndi bir dənə təkrar gözünüzü yumun. Aha, bayaq torbadan çıxartdığınız negatif düşüncə hansıydı? Qorxu. Adını deyə bilərik, yoxsa demirik? Nə bilim, qorxu olub, keçmişlə bağlı olub. Yəni. Keçmişlə bağlı qorxu. Bayaq ona neçə bal verirdiniz 100 ballıq şkalayla? 30. 30 verirdiniz. Tamam, əla, mükəmməl. İndi bir dənə təkrar xatırlayın o səmada necə itdi.
O səmada elə bir ki, rəngarəng oldu, sonra elə bir ki, bənövşəyi, roz bu rəngdə çaldı, sonra ağ gəldi, günəş səması gəldi, sonra yavaş-yavaş itdi, günəş rəngi, ağ rənglər oldu elə bir ki. Mükəmməl, əla. İndi təkrar bir sual verəcəm sizə. Yenə də həmin o keçmişlə bağlı qorxu düşüncəsini, negativ o düşüncəni gözünüzü bağlayın. Yox, yəni hər kəsə demək istəmirəm. Yəni özüm neçə il bunu yadıma salmaq istəmirəm. Yəni o haqda uzun düşünməsəm, evlənmişəm, boşanmışam deyənə istəmirəm. Ha, bildim, narahat olmayın. O barədə danışmayacaq. Tamam. Bir təkrar gözünüzü yumun. İndi həmin düşüncəni yenə gözünüzün önünə gətirin hal-hazırda. Əla. İndi hal-hazırda. Neçə bal verərsiniz? Bax, bu dəqiqə ona. İndi ona 10 bal verərim yəni. 10 bal, əla. Mükəmməl. İndi hal-hazırda yenə həmin neqativ düşüncəni beyninizə gətirin. İndi bayaqki günəşin parıltısını yadınıza salın. O xoş təəssüratları alın. Alın sahənizə yerləşməyini xatırlayın. Əla, mükəmməl. İndi hal-hazırda həmin o keçmişlə bağlı neqativ düşüncənizə indi neçə bal verərdiniz? Sıfır. Mükəmməl. Dərin nəfəs alın. Mükəmməlsiz. Bir də dərin nəfəs. Burundan alırıq. Bir də. Burundan alırıq. Bir də. Burundan alırıq. Saxlayırıq. Və yavaş-yavaş ağız vasitəsilə. Nəfəs məşqini eləyək. Bir də. Dərin nəfəs. Burundan alırıq. Yavaş-yavaş veririk. Əla, mükəmməlsiz. Yavaş-yavaş gözünüzü açın. Necəsiz? Yaxşıyam. Bayaq yaxşıdır, yoxsa indi? İndi yaxşıdır. İndi elə bir üstülük gəldi nədirsə. Aha, çünki siz günəşi xatırladınız ona görə. Necə hiss edirsiniz özünüzü? Yaxşı, əla. Yaxşı. Mən bütün izləyicilərimizə bildirmək istəyirəm ki, bu metod indi tək-tək işləmək o qədər də alınmayacaq. Amma, yəni bugün canlı efirdən sonra eyni bu şəkildə mən dediyim üsulu təkrarlaya bilərsiniz. Çox da yaxşı effektini görəcəksiniz. Suallar var burada geştaltla bağlıdır mı, yoxsa meditasiyayla bağlıdır mı? Bu üsulda əslində geştaltın birbaşa üsullarından istifadə olunur. Amma mən çox sevirəm ki, geştaltın bəzi üsullarını meditasiyanın içərisində də istifadə eləyirəm. Niyə görə? Çünki xüsusilə xanımlar meditativ üsullarda tapşırığı daha sürətli icra eləyirlər və daha rahat icra eləyirlər. Aha, okey. Oldu Milana xanım, hələlik. Çox sağ olun. Aha, çox sağ olun, çox sevindim. Sizin o zaman digər izləyicilərimə də baxmaq istəyirəm. Onlar necədilər və ya rəyləri yenə baxmaq istəyirəm, oxumaq istəyirəm. Kimsə bölüşmək istəyirmi təcrübəsini yenə bizlə? Aça bilərəmmi kimisə mikrofonunu? Yoxsa həvəsiniz yoxdur? Hı-hı. Yusif. Bəyin, deyəsən, həvəsi yoxdur ümumiyyətlə. Kim istəyirdi? Ülkər xanım istəyir. Düz başa düşdüm. Bəli, bəli, fobiyalarda çox yaxşı işləyir bu texnika. Kimi qoşa bilərik? Kim qoşulmaq istəyirsə bir əlini qaldırardı. Dilara xanım, Dilara xanım, eləmişdiniz siz texnikanı? Elədiniz bizlə bərabər. Gəlin Dilara xanım açaq səsini. Dilara xanım. Okey, Dilara xanım açaq. Açıldı mı Dilara xanım? Açıldı mı Dilara xanım? Salam, axşamınız xeyir olsun. Salam, axşamınız xeyir. Əslində meditasiyaları evdə özüm eləyirəm, amma hal-hazırda uşaqlar 3-ü də evdədir deyə qız ümumiyyətlə qoymadı, getdi, gəldi, öpdü məni. Amma sonra
xanımla elədiniz, o zaman biraz sanki mən əksinə üşüdüm. Adətən eləyəndə, Həda xanım, hamı rəngarəng sonra görür. Mən amma əvvəlcədən görürəm rəngləri. Aha, bu çox gözəldir. Bu o deməkdir ki, siz müsbət düşüncələrə daha çox hakimsiniz və müsbət düşüncələrinizi daha çox kontrol eləyə bilirsiniz. Və ümumiyyətlə, pozitivdir yönləriniz, baxış bucağınız, emosiyalarınız. Bu, bununla bağlıdır. Düzdür. Atamı itirdikdən sonra bir il bundan öncə atamı itirmişəm. Adam hamının ölənlərinə rəhmət. Yəni, ondan sonra sanki çəkinirəm kiməsə, qorxuram sevməyə, bağlanmağa. Elə bilirəm ki, mən elə bil ki, bir universitetdə təzə girəndə dayımı da elə itirdim. Ən çox sevirdim onu. Çox istəyirdim. O dayımı həddən artıq çox. Ölənlərimizə rəhmət hər kəsin. Yəni onda sonra da əvvəl biz atamdan çox fərqli idik. Çox dalaşırdıq. Eyni adamıq sözlərimiz fərqli. O iki qoç məsələsi var. Çox bənzərik bir-birimizə. Amma son zamanlar sanki mən onu daha çox çox istəməyə başlamışdım. Və orada da gəldi elə oldu ki, o bildiyimiz bu xəstəlikdən rəhmətə getdi. Və bu bizə çox pis təsir elədi. Əsas da onu, həm də Qarabağ qazisi idi, onu evə gətirməməkləri. O bizə çox pis təsir elədi. Yəni, bu avtomatik olaraq sevmək qorxusu məndə var. Sevmək və sevdiyini itirmək. Ona görə istəmirəm ki, kimsə, kiməsə hətta uşaqlarımla bəzən istəyirəm ki, biraz soyuqluq olsun, deyirəm, öz-özümə düşünürəm, birdən nəsə olar. Amma ki, meditasiyaya ki, girirəm, Ayda xanım, o zaman hamı əvvəl tünt görür, tünt göy, tünt qara, hamı danışır da bəzən. Mən görürəm qızılı rəngdə. Sarış, ən çox sarı, qızılı rənglər görürəm. Məndə hətta göy belə, bilirsiniz, parlaq göylər olur. Belə insanın belə içini belə oxşayan, sanki içinə girən. Deyirsən, sən bu nə gözəl göydür. Və hətta onu belə ən çox qızılı rənglər görürəm. Sonra həmişə dəniz kənarında özümü orada təsəvvür edirəm. Dənizin kənarındayım, amma səma nədənsə iki yerə bölünür. Yarı Günəş, yarı ay. Bu nədən əmələ gəldiyini heç özüm də anlayıram. Ay da bilirsiniz necə? Ayın sanki aşağı hissəsindən, sanki belə aşağı nəsə süzülür. Amma günəş elə bir ki, cizgi filmi kimi. Sanki günəş onu itələmək istəyir, amma elə bir çarpışırlar bir-birindən. Bəli, qeyd edeyim ki, sizin bir xanım olaraq emosiyalarınız, təxəyyülünüz o qədər genişdir ki, adətən həmin şəxslər bu meditasiyalarda çox fərqli rənglər görürlər və həmin o fərqli rənglərin də fərqli çalarlarını hiss eləməyə başlayırlar. Və inanın ki, onlar çox və meditasiyadan sonra o rənglərin görüntüsünü izah eləməyə rəng tapa bilmirlər reallıqda. Bir də ağlamaq, mən elə bir ki, o hissi yaşadıqca rahatlıq hissini, bəzən də özümü bilsiz necə olunur. Ceylər şamanlar yox, Tibet dağlarında adamlar oturur havada. Bax, elə hiss eləyirəm özümü. Elə bilirəm tam havadayım. Tam rahatlı olur da. Tam elə bilirəm ki, bəzən amma elə deyirəm ki, birdən düşərəm. Birdən yıxılaram öz-özümə. Amma sanki elə bir altında nəsə məni möhkəm saxlayıb. Amma rənglər o qədər çalarlar geniş olur ki. Ayağımın altındakı qumu belə hiss eləyirəm. Mükəmməl. Təşəkkür edirəm iştirakınız üçün. Xoş sözlərinizi. Bahal hazırda əllərim kimidir. Halbuki ev çox istidir. Birazdan bağlanandan sonra bizim canlı yayım. Mənim az öncə elədiyim meditasiyanı sıfırdan bir daha eləyin. Olar. Yaxşı bunları yazdırıb. Bəli, sıfırdan bir daha eləyin. Çünki bayaqki elədiyim texnikanı ola bilər tam dərinliyinə özünüzə fokuslamısınız. Yəni bu birbaşa onunla da bağlı ola bilər. Çox sağ olun. Təşəkkür edirəm. Mükəmməl idi. Çox səmimi fikirlər səsləndi burada.
İnanın ki bir nəfər də olsa bizim bu gözəl təlimimizdən sonra, bizim bu gözəl belə desək meditativ üsulumuzdan sonra əgər çox da rahatlaya bilərsə nə gözəl, çox sevinərəm. Burada Vüsal Məmmədov var. Yenə salamlayıram Vüsal bəy. Necəsiz Vüsal bəy? Gördüyüm qədəriylə Vüsal bəy eyni bizlə meditativ üsulları çox gözəl getdi. Yəni yaxşı iştirak elədi. Tapa bilsəm sizi. Aha. Açıldı mı sizin mikrofon? Bəli. Aha. Axşamınız xeyir olsun. Hər bir kəsiz. Hər bir kəsiz salamlayıram. Bəli, meditasiyam demək olar ki, yerini yetirdim. Sadəcə olaraq o meditasiya zamanı mədəmdə ağrı başladığı üçün düzdür. Axıra dək yerini yetirməyə baxmayaraq çox fərqli oldu. Ancaq o sancı olmasına baxmayaraq, yəni ağrı olmasına baxmayaraq yenidə özümü sakitləşdirdim və həmən o deyilənləri yerinə yetirərək çox rahatlaşdım, sakitləşdim. Ancaq o rənglərin görünməsi və yaxud da ki, hansısa bir halumasiyaların və yaxud da digər bir elementlərin görüntülərin müəyyən obrazda görünməsi belə təsadüf eləmədim. Nəyə görə? Çünki o dərəcəyə varmadım. Okay. Mədə ağrılarınız her zaman olur mu Vüsal bəy? Normalda. Yox, sadəcə olaraq bu məndə ilk dəfə baş verdi. Çünki mənim özüm meditasiyalarla məşğul olduqca həmsində danışanlarımla məşğul olduqca, yəni bu hala birinci dəfə idi ki, mən qarşılaşdım. Bəs bir sual verim sizə. Bu çalışdığınız düşüncə, mənfi düşüncə təqribi nə ilə bağlıdır, bilə bilərəm? Bilirsiniz, fərqli gələcəklə bağlıdır, keçmişlə bağlıdır, yoxsa keçmişlə bağlı olubdur. Keçmişlə də yaxın bir keçmişdir. Çox belə uzaq anıdır da, belə desək, xatirədir. Yox. Bilirsiniz, mən müharibə dövrünü keçmişəm. Aha. Və ona görə çox dalmadım. Çalışım gözümü sakitləşdirin. Yəni ki, daha dərinə getdikcə müəyyən şeylər o hiss edirsən, ondan sonra onu düşünürsən, ona görə də onun varmadım ki, onun daha çox dərinliyinə gedim. Biz istərsəmiz indi iştirakçılarımızın çoxu o halları keçirməyib və yaxud da ki, yaşam etdiyin onu hiss edə bilməzlər. Ona görə də mən istəmirəm ki, burada biraz ruh düşkünlüyü olsun. Bax, onu gördüm mən. Onun üçün də istəmədim ki, ona varam. Okay. Ancaq belə şükür, onun üçün də bax, indi əhval ruhiyyəmi də saxlamışam, çalışmışam, ruh, mənəvi, psixoloji vəziyyətim də yüksək olsun. Baxmayaraq ki, ona görə də ilk növbədə təşəkkür edirəm sizə. Bu cür gözəl bir meditasiya oldu və mən özümün o orqanizmdə hansısa bir orqanın nasaz olması o meditasiya özü göstərdi. Okey. Və qeyd edim ki, əgər biraz istəsəz, Vüsal bəy, yenə də eyni bu meditasiya prosesə girib, təkrar olaraq ağrı hissinizə odaqlanıb, yavaş-yavaş ağrı hissinizi də özünüzdən eyni şəkildə uzaqlaşdıra bilərsiniz. Çox güman, müharibə dönəmi yaşantıları, oradakı həyəcan, panik əlamətlər və ya hansı hisslər və yaxud da ki, qidalanma normal olmur, bəlli edə bilirsiniz. Onların mədəyə bəli verdiyi təsirlər bəzi meditativ üsullarda eyni bu cür özünü göstərə bilir. Sadəcə çox güman, daha dərindən, bir periodu daha dərindən yaşamışsınız orada. İlk başlarda daha dərindən girmişsiniz ona görə. Bəli, ümumiyyətlə, üzr istəyirəm, mən adətən
müəyyən o bizim hər bir insanın bir frekansı var. O müəyyən frekanslarda səs tonunda dinləmə musiqini adətən müəyyən səsləri dinləmə düşüncə qabiliyyəti var. Mən adətən 841 frekansında, yəni bu həddən artıq çox rahatladıcı bir frekansdır, həmən o tezlik, yəni o rəqəm olan frekans. Bunu istər YouTube vasitəsilə ən çox orada göstərilir. Dinləyirəm və yaxud da ki, kompüterimi və yaxud da ki, telefon vasitəsilə adətən o yatmamışdan qabaq. Bu, mənə gəlir ki, hər bir insanı, hər bir insan üçün daha önəmli olar ki, hər hansı bir cür qəbul etmə qabiliyyəti var da, yəni mənim qəbul edicilik qabiliyyəti var ki, o frekanslarda fərqi kimisi 570-də qəbul edə bilər, kimisi 841-də qəbul edə bilər. Müəyyən təzlikləri qəbul eləmə qabiliyyəti var. Ona görə də mən o dinlədiyim frekansda olan musiqi həddən artıq məni rahatlaşdırır, sakitləşdirir. Mükəmməl. Ona görə də təşəkkür edirəm sizə, çox sağ olun. Bir daha bu cür meditasiyaları tətbiq etdiyinizə görə. Təşəkkür edirəm. Sağ olun, sağ olun. Minnətdarıq, təşəkkür edirəm. Sonda, yəni zamanımız biraz az qalıb. Mənə çox maraqlıdır. Kimdə ümumiyyətlə alınmadı? Elə Ülkər xanım əlini də qaldırıb. Ülkər xanım. Aha. Ülkər xanımın maşallah ürəyi doludur deyəsən. Nə gözəl. Aça bildikmi Ülkər xanım? Ülkər xanım, axşamınız xeyir olsun. Necəsiz? Hər vaxtınız xeyir. Daha yaxşıyam. Amma belə... aça bilməmişik. Yox, bilirsiniz necə bir şey oldu? Bir çoxlar dedi ki, günəş əritdi, yoxa çıxdı və yaxud da başqa rəngçalar oldu. Məndə belə bir şey oldu. Birinci, getmədi. Mən qeyd etdim hətta oradakı getmədi. Yazmışsınız deyəsən hətta. Bəli, getmir axı. Onu hansı arada, hansı şəkildə gözünüzü açıq, bağlı necə yaza bildiniz? Özüm kompüter bitirmişəm deyə, artıq yaza bilirəm testi. Gözü yuxulu yazmışsınız 100%. Bəli, getmir axı dedim. Və belə bir şey oldu ki, məndə qara rəngdə idi, amma prazraçın, yəni görünürdü arxası. Mən onu arxasını da görə bilirdim. Sadəcə gözləri bilinirdi, birinci getmədi. Sonra getdi, amma günəş... Yəni siz onu obrazlı şəkildə gördünüz, görüntüsünü, düzdür mü? Sanki o mənim ayrılmış kölgəm idi. Sadəcə gözlərini görə bilirdim və dediyim kimi kölgə idi, mən onun arxasını da görə bilirdim. Kəmbər. Günəş çıxdı. Amma o buludun üzərində oturub, mən onu sağ ol eləyəndə, o da mənə elədi. O yəni ərimədi, getməsə buludun üzərində, o yəni hiss elətdir ki, mən buradayım, amma səndən uzaqdayım. Qısası, bu proses sizə rahatlıq verdi? Verdi. Aha, gəlin sizlə o zaman təklikdə işləyək. Həm də bir nümunə olar. Mən sizi necə təkliyə alım? Aldım sizi təkliyə. Okey, gəlin təzdən gözümüzü yumaq. Negativ düşüncəni torbadan çıxardarkən balı neçə idi? 95. 95, maşallah. 5-i də var yanında. Əla. Aha. Təkrar meditasiya prosesi yada salaq. Uzaqlaşmağını görək. Gülümsəyərək eləyin bunu. Yavaş-yavaş. Tam uzaqlaşır, sizə əl eləyir hətta. Əla, mükəmməlsiz. Dərin nəfəs alırıq. Əla. Tam uzaqlaşdı. Uzaqlaşdı. Biraz da uzaqlaşdırın. Biraz da, biraz daha dərin, daha dərin. Biraz daha dərin. Daha dərin. Daha dərin. Və daha dərin. Və daha dərin. Biraz daha dərin. Uzaqlaşdı mı? Bəli. Daha kiçikdi. Müşahidə eləyə bilirsiniz, yoxsa tam itdi? Çox kiçik bir nöqtə kimidir artıq. Aha, biraz daha dərin, daha dərin, daha dərin. Dərin nəfəs alın, sanki nəfəsinizlə daha çox itəliyirmişsiniz kimi təsəvvür yaradın.
Daha dərin bir nəfəs. Nəfəsi qarından götürün. Bir də. Bir də. İndi necə? Var mı yoxsa itdi mi tam? Artıq yoxdur. Mükəmməl. Dərin Nəs nəfəs. Qaldım. Dərin nəfəs. İndi neçə bal verə bilirsiniz həmin negatif düşüncəyə? 10. 10. Yenə səmadan gələn günəşi təsəvvür eləyin. Günəş oradadır, yandırır. Aha, yavaş-yavaş istiliyini təsəvvür eləyin. Getdikcə sizə daha çox yaxınlaşır, onu təsəvvür eləyin. Yavaş-yavaş alın sahənizə daxil olmasını. Və yavaş-yavaş hər dərin nəfəs alışınızda sizə daha çox yaxınlaşdığını və yavaş-yavaş daha yaxın gəldiyini hiss eləyin. Dərin nəfəs. Mükəmməl. Tam parıltı anını hiss eləyə bilirsiniz. Hətta baxa bilmirəm artıq. Günəşə gülümsüyün. Mükəmməl, mükəmməl. Dərin nəfəs. Mükəmməlsiz. İndi neçə balımız var? 0. Mükəmməl. Süper. Dərin nəfəs. Və gözümüzü açdıq. Əla. Çox cüzi ayaqlarımda uyuşma oldu. Ayaqlarınız sanki aşağı doğru dartıldı. Bəli. Normalda ola bilər. Bu tip proseslərdə ola bilən bir şeydir. Hətta əllərdə, barmaq ucluqlarında belə ola bilir. Yox, sadəcə ayaqlarımda oldu. Ayaqlarımda barmaq tərəflərdə. Daha dərin bir rahatlama yaşadınız ona görə. Təşəkkür. Çox sağ olun Sevda xanım, təşəkkür edirəm. Xoş sözlər yazırsınız burada. Çox sağ olun. Minnətdaram. Nə gözəl. Həqiqətən enerjiniz yəni mükəmməldir. Siz özünüzü bizə mükəmməl deyirsiniz. Amma bizim bu mükəmməl tərəfimizi ortaya çıxaran sizin enerjiniz oldu. Estağfurullah Ükər xanım. Mən sizdən o enerjini alıram ki, sizə də qaytara bilirəm. Bax, siz belə otursasanız, yəqin ki, mən heç nə eləyə bilmərəm. Təşəkkürlər. Çox sağ olun. Aha, başda çox çətin başladım hiss elədinizsə. Sonra sizlərə baxdım, biraz ruhlandım. Yaxşı davam eləməyə başladım hiss elədinizsə. Təşəkkürlər hər şey üçün. Çox sağ olun, minnətdaram. Məmnun olduqsa nə gözəl, çox sevinərəm. Çox xoş oldu, ən azından mənim üçün. Mən əminəm ki, buradakı hər kəs üçün də bu cür oldu. Supersiniz. Aha, demək, onu qeyd eləmək istəyirəm ki, zəhmət olmasa, bura bizim bu bugünkü workshopla bağlı düşüncələrinizi yazarsınız. Mənə çox xoş olar. Daha sonra yəqin Kənan bəy o düşüncələrinizlə bağlı mənimlə bölüşər. Ayda xanım, bir dənə də mənim təklifim var. Burada indi onsuz tərifləyəcəklər, hamısı tərifləri eşidirik, görürük. Hamı çox razıdır. Amma Zoom-da konferensiyanı bağlandıqdan sonra bu təriflər itəcək. Mən ondan sonra təklif edirəm ki, Instagram-da Ayda xanımın bu sonuncu paylaşımının altında, fotosunun altında. Ayda xanım özü səhər dediyi kimi təkrarlayım. Özü deməli bütün öz sosial şəbəkəsini, yəni öz səhifəsini şəxsən özü nəzarət eləyir hamısını. Ona görə yəni eşidəcək və görəcək. Və biraz sosial aktiv xanımdır. Ona görə ona görə bütün ürək sözlərinizi, suallarınızı ora yönləndirə bilərsiniz. Eyni zamanda bir də xatırladım ki, bizim spikerlərin şəxsi Instagram hesabları da, yəni profilləri bizim Dr. Agimov Psi Department səhifəsinin izlədiyi səhifələrdir. Orada yəni əsasən mütəxəssislərin səhifələridir. Yəni 25 nəfər spikerlərimizin səhifəsidir. Onları izləyə bilərsiniz ki, özündən birbaşa ən son yenilikləri, ən son xəbərləri, ən yenilikləri belə deyək, eşidərsiniz, görərsiniz, hər paylaşımını görə bilərsiniz. Bu məncə daha yaxşı olar. Sizin də Instagram lentanızda müxtəlif xəbərlər portalının qışqırıcı belə
panika yaradan haberlerinden əlavə bir pozitiv və yaxud elmi paylaşımlar da olsun. Siz de seçim edə bilərsiniz. Gününüzü hansı xəbərlərə həsr eləyəsiniz? Bugün səhər açılanda mən nəyi eşitdim? İnstagramı açıb insanlar baxırlar, negatif xəbərlərə eşitirlər, deyirlər ki, şəhərdə vəziyyət ağırdır. Ya da ki, açırsınız Instagramı, görürsünüz ki, 5-6 nəfər psixoloq xoş bir paylaşım eləyibdir bugün səhər tezdən. Artıq deyirsiniz ki, nə gözəl, xoş bir xatırlatma, xoş bir xatirə. Həm də ki, bugünkü seminarımız da yadınıza düşəcək. Arzu edirəm ki, bu pozitivi o günəş işığını, o günəşin şəfəqini hiss eləyəsiniz təkrar, yadınıza düşər. Nə gözəl. Biz də şad olaraq ki, bu missiyada bizim bir rolumuz oldu. Çox sevindim, Kənan bəy. Sizə təşəkkür eləyirəm. Aha, minnətdaram. Nə gözəl ki, belə bir gözəl addım atmışsınız. Və biz də mütəxəssislə belə rahat, normal, öz evimizdə bizim doğmalarımızla, əzizlərimizlə, bilmirəm tələbələr varmı içərisində, patientlərimizlə, kolleqalarımızla, bütün tanıdığımız, tanımadığımız insanlarla siz bizi belə rahat görüşdürürsünüz. Çünki bildim ki, arada bəli tələbələr də var. Nə gözəl, çox sağ olun, minnətdaram sizə. Çox gözəl bir təşəbbüsdür. Xahiş edirəm, bunu davam elətdirin. Və bizim bugünkü iştirakçılarımızdan da xahiş edirəm, düşüncələrini mənə yazsınlar, çox xoş olar. Həqiqətən də, yəni çox bilmək istəyərəm bugünkü gün nə qədər yararlı ola bildik. Əgər yararlı ola bildiksə, burada böyük təşəkkür Kənan bəyə düşür, sizlərə düşür. Niyə yararlı ola bildiksə, məhz ona görə ki, siz bizə müsbət enerji verdiniz ki, müsbət o hissləri verdiniz ki, biz sizlə bölüşə bildik. Kənan bəy ona görə düşür ki, Kənan bəy ümumiyyətlə bu gözəl ideyanı düşünüb, ortaya gətirib, ərsəyə gətirib və əminəm ki, sizlər üçün bunu eləyib və sizləri düşünübsə nə gözəl. Təşəkkür edirəm. Hamı tərəflərdiniz, onda mən bir-iki nəfər də var, onlar da, darısı bir-iki nəfər deyəndə böyük bir komanda var. Deyin olan adlarını da deyim, mən təşəkkür edirəm. Psixologiya məktəbin bizim moderatorlar var, hal-hazırda bizim Instagram səhifədə demək olar ki, bütün cavabları operativ cavab verən xanımlardır. Bizim, adları nədir? Bir xanımınızla danışmışdım, çox xoş xanım idi. Nə idi o xanımın adı? Bizdə hal-hazırda komandada peşəkar psixologlar da var. Yəni hal-hazırda psixologiya məktəbin təkmilləşmə proqramında keçirlər. Eyni zamanda bizdə tələbələr də var. Eyni zamanda... Nə gözəl. Hətta bizim cərrah həkimimiz və müəllimimiz də var. Yəni müxtəlif belə profil mütəxəssislərdir. Hansılar ki, psixologiyada bəziləri yeni başlayıblar, bəzilərsə artıq peşəkar dərəcələri var, artıq işləyirlər illərdir. Hətta o da sevindirici haldır ki, peşəkar bir psixoloqa təlimlərə qatılanım deyəndə ki, mən praktiki cəhətdən bax indi özüm də məşqlədim. Bugünə qədər mən tək özümü hiss eləyirdim hardasa, yəni özümə çalışırdım, amma indi mən görürəm ki, məni də korreksiya edirlər. Supervizya adlı formatı. Ona görə bu komandada yeni gələn üzvlər də tez bir zamanda təkmilləşir. Və yəni siz Ülkər xanımla danışmışsınız, bizim koordinatorla, böyük ehtimalla. Ülkər xanım özü də həkimdir, özü də illərdir çalışır bu sahədə. Baxmayaraq ki, sosial şəbəkələrdə, mediada o qədər aktiv deyildi. Amma hətta mən sizə sirr deyim, müasir psixoanaliz adlı dərslik var, kitab var. Peter Kutter'in kitabıdır. O kitabı tam şəkildə Azərbaycanda çox gözəl səviyyədə tərcüməsini eləyibdir və o kitabı hələ bu birinci kitablardan biri dərsliklərdən yetərincə həcmli akademik kitabdır. Onu da biz indi redaktə edib biraz stilistik cümlələrin quruluşunu və s. stil kitab formasında ərsəyə gətirək ki, bizim Azərbaycan dilli əhalimiz, azərbaycanlılar, həmvətənlərimiz o öz doğma dilində o kitabı rahat şəkildə oxuya bilsinlər. Yəni sinxron tərcümə ilə yox, səlis dildə ifadə olunan tərzdə oxuya bilsinlər. Düşünürəm ki, biz alınmayıb, yaxşı alınıb. İnşallah onu da kitabı çap eləyəndə. Deməli, həmən komandan üzvləridir. Tək Ülkər xanım deyil. Xeyir olsun, uğurlu olsun Kənan bəy. Ona görə təşkilatçılara da burada yazılır. Yəni Samirə xanıma təşəkkür edirəm. Həmişə onları tənqid edirəm, tələb edirəm, tənqid edirəm, tələb edirəm. Tərifləmək üçün də vaxtımız gəlib. Deməli, çox sağ olun hər birinizə. Bütün komandanızın, bütün gözəl xanımlarına və bəylərinə təşəkkürümü bildirirəm. Yaxşı ki varsınız, yaxşı ki bizi düşünmüsünüz. Çox sağ olun, çox sağ olun. Minnətdarım. Sizin sayənizdə də bir çox Samirə xanım, təşəkkür edirəm. Sizlərdən sonra da fayda alacaqlar. Minnətdaram. Bugünlük bu qədər. İcazənizlə sağolaşaq sizinlə. Sağ olun. Sağ olun.